Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. İnkişaf yolunda verilişinin növbəti sayında sizlərin qonağıyıq. Bugünkü müzakirəmiz bələdiyyə torpaqlarının ayrılmasına dair sənədlərin hazırlanması və razılaşdırılması qaydaları müzakirə edəcəyik. Bildiyimiz kimi, bələdiyyə torpaqlarının ayrılmasına dair sənədlərin hazırlanması və razılaşdırılması qaydaları haqqında əsasnamə mövcuddur və həmin əsasnamənin tələbləri bugün verilişimizə dəvət etdiyimiz ekspertlərlə birgə müzakirə edəcəyik. Və qabaqcadan xatırladım ki, vətəndaşları maraqlandıran suallara verilişimiz boyu cavab verəcəyik. Əziz tamaşaçılar, diqqətinizə çatdırım ki, bizimlə interaktiv bağlantı, telefon bağlantısı vasitəsilə öz suallarınızı və sizi maraqlandıran suallar barədə verilişimizə müraciət edə bilərsiniz. Verilişimizə müraciət etmək üçün siz aşağıda ekranda göstərilən telefon nömrələri vasitəsilə zəng edə bilərsiniz. Telefon nömrələrini, nömrəsini diqqətinizə çatdırırıq. Bizim telefon nömrəsi belədir. 022-336-72-72 telefon nömrəsi vasitəsilə siz rəy və təkliflərinizi verilişimizə ünvanlaya bilərsiniz. İndi isə verilişimizin qonaqlarını sizlərə təqdim edirəm. Bugünkü verilişimizdə Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin Göyçay Regional Ədliyyə Şöbəsinin məsləhətçisi Ayaz Salihov, Malbinəsi Bələdiyyəsinin, Yevlax rayonu Malbinəsi Bələdiyyəsinin sədri Marif Vəliyev və Yevlax rayonu Xanabad Bələdiyyəsinin sədri Tilman Məmmədov. Hər üç qonağımızı salamlayırıq. Birinci olaraq verilişimizin mövzusuna aid sualımızı Göyçay Regional Ədliyyə Şöbəsinin məsləhətçisi Ayaz Salihova ünvanlayırıq. Ayaz müəllim, ilk sualımız bundan ibarətdir ki, bələdiyyə torpaqlarının ayrılmasına dair sənədlərin hazırlanması və razılaşdırılması qaydası haqqında əsasnamənin mühüm tələbləri nədən ibarətdir? Yəni, nə üçün? Əsasnamədən əvvəl bildiyimiz kimi, bələdiyyə torpaqlarının idarə edilməsi haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilmişdir və həmin qanun qüvvəyə mindikdən sonra əsasnamənin təsdiqi haqqında həm Azərbaycan Respublikası Prezidentinin fərmanı oldu, həm də Milli Məclisdə əsasnamə təsdiq edildikdən sonra indiyənə qədər bələdiyyə torpaqlarının ayrılması və sənədləşməsinə dair prosedur qaydalar məhz adı çəkilən həmin normativ akt vasitəsi ilə həyata keçirilir. Bu haqda tamaşaçılarımıza bilgi verəriz. Bildirəm ki, ilk bələdiyyə seçkiləri 12 dekabr 1999-cu ildə keçirildikdən sonra bələdiyyə müvafiq vəzifələrini, səlahiyyətlərini həyata keçirmək üçün müvafiq qanun normaları qəbul olmağa başladı. Müvafiq qanunlar, əsasnamə, digər normativ hüquq aktlar qəbul olundu. İlk növbədə bələdiyyə torpaqlarının idarə edilməsi haqqında qanun qəbul olundu ki, 2001-ci ilə təsadüf edir, iyun ayında. Həmin qanunla bələdiyyə torpaqlarının ayrılması müvafiq qaydada necə həyata keçirilməli öz əksini tapır. Lakin həmin qanunun qəbulundan sonra sırf həmin torpaq ayrılma barədə normativ, yəni sırf sahə normativ aktı yaranması məqsədi ilə Prezidentin fərmanı ilə 2002-ci ildə müvafiq əsasnamə qəbul olundu. Bələdiyyə torpaqlarının ayrılmasına dair sənədlərin hazırlanması və razılaşdırılması qaydası haqqında əsasnamə. Həmin əsasnamədə konkret olaraq bələdiyyə torpaqlarının istifadəyə, mülkiyyətə və icarəyə ayrılması qaydaları öz əksini geniş şəkildə tapmışdır. Necə ki, vətəndaşlar, hüquqi şəxslər və bələdiyyənin istifadəsində olan orqanlar, yəni bələdiyyə torpaqlarının istifadəyə, icarəyə və mülkiyyətə ayrılması həmin qanunvericilik aktlarının tənzimlər. Eyni zamanda bu sahə torpaq ayrılmasına dair qanunvericilik torpaq məcəlləsində, mülki məcəllədə, şəhər salmanı əsasları haqqında azərbaycanın qanununda da geniş əksini tapmışdır. Təşəkkür edirik ətraflı məlumata görə. Əziz tamaşaçılar, diqqətinizə çatdıraq ki, hal-hazırda bələdiyyə torpaqlarının ayrılmasına dair sənədlərinin hazırlanmasında
bir sıra prosedur qaydalar vardır ki, həmin prosedur qaydaları ilk öncə izahı daha vacib əhəmiyyət kəsb eləyir. Belə ki, qanunların təbii ki, bələdiyyə formalaşdırıldıqdan sonra qanunların təkmilləşdirilməsi sahəsində kifayət qədər təcrübə toplanılmışdı və indiyənə qədər bələdiyyə torpaqlarının idarə olunması haqqında qanun və normativ digər normativ sənədlərə müvafiq dəyişikliklər, əlavələr edilmişdi. Bu əlavələr içərisində həmçinin mən tamaşaçılarımızın diqqətinə çatdıraq ki, ilk öncə daha sadə bir format, daha yəni vətəndaşların əl çatımlılığının, vətəndaşların problemlərinin həllində, yəni qanunvericiliyin rolunun mühümlüyünü nəzərə alaraq istərdim bir qədər də aydınlıq gətirək hansı məsələyə. Demək, torpaqların istifadəyə, icarəyə və bir də mülkiyyətə verilməsi. Bunları hər birini ayrı-ayrılıqda müzakirə eləsək, mənə elə gəlir ki, vətəndaşlar üçün daha maraqlı olar, tamaşaçılarımız üçün. Buyurun, Azərbaycan. Əsasnamənin 5-1-ci bəndində konkret olaraq qeyd olunur ki, bələdiyyə torpaqları istifadə hüququ yalnız bələdiyyənin tərkibində olan orqanlar həyata keçirə bilər. Belə ki, məsələn, bələdiyyənin öz nəzdində, böyük bələdiyyələrin gedir əlbəttə ki, söhbət, bələdiyyələrin nəzdində hər hansı bir müəssisə ola bilər. Bələdiyyə həmin bələdiyyənin torpaqlarının istifadə hüququ yalnız həmin orqana verilir. Lakin qanunverici 2008-ci ildə qanunvericinin müvafiq dəyişikliyi olmamışdan əvvəl həmin hüquqi şəxslərə və fiziki şəxslərə də verilə bilərdi. Lakin dəyişiklikdən sonra isə bu hüquq yalnız bələdiyyə orqanlarına verilir. İcarə hüququ isə qısa müddətli bələdiyyə torpaqlarının sahibkarlıq, kənd təsərrüfatı və digər məqsədlərlə hüquqi və fiziki şəxsləri istifadə etmək istədikdə bələdiyyə torpağının uzun müddətli və qısa müddətli icarəyə götürə bilər. Bu həm bələdiyyə torpaqlarının idarəlməsi haqqında qanunla, həm bu əsasnamə ilə, həm də ki torpaq icarəsi haqqında azınlıqsının qanunu ilə nizamlanır. Konkret olaraq orada kimlərə üstünlük hüququ verilməlidir, icarənin şərtləri, digər bu barədə normalar konkret olaraq qeyd olunmuşdur. Eyni zamanda bu icarə məsələsi ilə bağlı əvvəllər bələdiyyə birbaşa özü qərar qəbul edə bilirdi. Lakin 2008-ci 18 oktyabrında olan müvafiq dəyişikliyə əsasən torpaqların hərras və müsavi qaydası ilə satılması qaydaları haqqında əsasnamə qəbul olundu. Həmin əsasnaməyə əsasən torpaqlar icarəyə verilərkən bələdiyyə birbaşa, yəni hərras vasitəsilə həmin həyata keçirilir. Keçirilməli idi. Üzr istəyirəm, demək bizim telefon bağlantısı var. Alo? Alo? Bəli, buyurun. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. İkinci qrup Qarabağlıdır, Şəmkirdən. Adınız, familiyanız? Həsən Əlidadi. Buyurun, sualınızı verin. Əvvəl axşamınız xeyir. Axşamınız xeyir. Bir deməli məhəlləmiz var. Bəli. Oranın deməli mənim atam mənə pay verir. Öz ərazimizdə, məhəlləmizin ərazisidir. İndi biz oranı özəlləşdirmirik. Biz nə edirlər ki, oranı özəlləşdirmirik? Üzr istəyirəm, kənd yoxsa Şəmkir şəhər? Şəmkir şəhər, biz özündə yaşayırıq Şəmkir şəhəri. Təşəkkür edirik. Sağ olun, sualınıza görə. Ayaz müəllim, demək, vətəndaş sual verir ki, atasından aldığı pay torpağını, daha doğrusu atasının ayırdığı sənətləşdirə bilmir. Bundan aydın oldu yəqin sual, buyurun. Mən belə izah edim ki, burada məsələn vətəndaşlar bizdə cəmiyyətdə, yəni belə bir fikir formalaşır ki, məsələn, ailədən hər hansı bir valideynlərdən biri vəfat etdikdə həmin torpaq sahəsi həmin övladlara keçir. Bu əslində qanunvericiliklə vərəsəlik hüququ əsasında müəyyən olunur. Lakin belə müraciət edən vətəndaşların bir çox hallarda müəyyən olunur ki, həmin vətəndaşın müvafiq sənədləri yoxdur. Yəni hüquqverici sənədləri yoxdur. İndi mən bilməm, indi mənim vətəndaşda hüquqverici sənədlər var yoxsa yoxdur. Yəqin ki, həmin vətəndaşın hüquqverici sənədləri yoxdur ki, müraciət eləyir. Qanunvericilikdə, yəni həmçinin bələdiyyə torpaqlarının alınmasına dair sənədlərin hazırlanması və razılaşdırılması qaydası haqqında əsasnamədə
13.1.1-ci bəndində qeyd olunur ki, Azərbaycan Respublikası döyüşləri uğrunda şəhid olmuşların ailəsinə, həlak olmuş şəxsin ailəsinə və həmçinin şəhid olmuş şəxslərə həmin şəhər ərazisində norma çərçivəsində torpaq sahəsi fərdi yaşayış evinin tikintisi üçün bir dəfə pulsuz olaraq verilir. Yəni, əgər mən hesab edirəm ki, Şəmkir şəhərində, indi əgər Şəmkir şəhər bələdiyyəsinin müvafiq bundan bağlı qərar yoxdursa, norma, yəni torpaq normasına bağlı qərar yoxdursa, 12 sot, yəni 0.12 hektar olmalıdır norma. Həmin torpaq sahəsinin özünə sənədləşdirilməsi üçün vətəndaş müraciət eləyə bilər bələdiyyəyə. Pulsuz olaraq. Digər bir halda da ki, öz vərəsəlik hüququnu, yəni vərəsəlik şəhadətnaməsi alması üçün əgər müddət ötürməyibsə Şəmkir şəhər notarisına və yaxud da əgər müddət 6 aylıq müddət buraxılmışdırsa məhkəməyə müddət bərpasın müraciət edə bilər. Təşəkkür edirik. Mən bir də normalara xüsusi diqqət yetirməyə təklif eləyərdim. Sual əsasən belədir ki, bələdiyyələrin öz torpaqlarının, bələdiyyələrə aid olan torpaqların ölçüsü, müvafiq inzibati ərazi vahidi üzrə adam başına düşən aylıq norma, o cümlədən bələdiyyə torpaqlarının yerləşdiyi mövqeyə uyğun olaraq birinci, ikinci növ, o üçüncü, hətta yəni bir neçə növ torpaqların müəyyənləşdirilməsi məsələsi ki, var. Bu da bildiyimiz kimi, bələdiyyə necə müəyyənləşdirir, məsələn, həmin torpaqları? Onunla bağlı mən istəyərdim. Xüsusilə bələdiyyə torpaqlarının idarə edilməsi haqqında Azərbaycan Respublikasının qanunun 8.0 və 8.1-ci maddələrində bununla bağlı geniş məlumatlar var. Mən Yevlax rayonu Malbəns bələdiyyəsinin sədri Marif Vəliyevə müraciət edirəm. Marif müəllim, sizdə torpaqların müəyyənləşdirilməsi, xüsusilə icarəyə və ya istifadəyə verildikdə torpaqların mümitliyi və o cümlədən əhalinin sıxlığına uyğun torpaqların verilməsi qaydaları necə tətbiq olunur? Təşəkkür edirəm. Demək, Malbəns bələdiyyəsində torpaqların təyinatı üzrə mülkiyyətə, icarəyə və ya istifadəyə verilməsi zamanı sizin bildiyiniz kimi müvafiq normalar nəzərə alınmalıdır. Məsələn, bizdə həyətyanı sahələrin mülkiyyətə verilməsində biz normanı belə müəyyənləşdiririk ki, əgər bələdiyyənin, yəni kəndin perspektiv inkişafı üçün nəzərdə tutulmuş torpaq sahəsi çoxdursa, 0.12 hektardan verilməsi məqsədə uyğundur. Çünki kənd zəhmətkeşləri, kənd sakinləri istifadə etmək məqsədi ilə onlara veriləsi torpağı müəyyən qədər çox vermək məqsədə uyğundur. Amma şəxsən, məsələn, bizim kəndimizdə həyatyan torpaq sahəsinin verilməsi üçün perspektiv azdır. O mənada ki, bizim kəndin perspektiv inkişafı üçün nəzərdə tutulmuş torpaq sahəsi hazırda qaşqınların istifadəsindədir. Yəni, bu torpağın gələcəkdə boşalması nəzərə alınır. O məqsədlə biz hələ ki, həyətyanı sahələr üçün torpaq normasını 0.12 sot müəyyən etmişik. Sahibkarlıq məqsədi ilə torpaq verdikdə isə biz əsasən sahibkarın ərizəsinə müvafiq olaraq hərəkət edirik və ya onun gələcəkdə tikəcəyi müəssisənin və ya təşkilatın hansısa bir təşkilatın və ya təyinatı üzrə istifadə eləyəcəyi sahəni müəyyənləşdiririk. Aydındır. Aydın. Təşəkkür edirik. Telefon zəngimiz var. Alo. Alo. Buyurun. Salam, əleyküm. Salam. Axşamınız xeyir. Sizin arasıyla Gəncək şəhərinin məhəllə Mulla Hamayədir. Mən Kəfən Rayon Bələdiyyəsinə ərizə vermişdim. Elədim həm tək anayam. Həm də iki dənə ikinci qrup dəyilir, form istəkələri. İndi bizi 57-ci adam deyər, nə bilir, pul istəmək istəyirlərmi, pulla mı satırlar? Qarşıyla bunu açıqlama verir, görək hanım, bu pulla olsa 400 torpağı təxminən maniyyədə dərə verərlər. Xanım, üzr istəyirəm, həyətyani torpaq istəyirsiniz siz? Bəli, həyətyani torpaq üçün. Torpaq, ev heç nə yoxdur, özüm də yataqxanada yaşayıram. Yataqxanada bildiyiniz kimi şərəfsiz, özümüzdə xəstə, yəni çox pis vəziyyətdə yaşayıram. Təşəkkür edirik sualınıza görə. Üzr istəyirəm, sualınız var, buyurun. Xanım, sizin qeydiyyat yeriniz Kəpəz rayonudur, yoxsa? Kəpəz rayonudur, bəli, mənim yalnız çox dərdində maraqlanmam ki, görək hanım da bizim üzr istəyirək.
oğlumdur, kızımdır, 20 yaşı var, 8 yaşı var. Bunları mən xəstə doğmam, bunu yerə yetirmək lazımdır. 5 gün. Aydındır, aydındır xanım. Təşəkkür. Ona görə də yəni bizə doğru düzgün bir cavab demirlər. Hələ böyük yoxdur, hələ yoxdur. Tam mən ölüb gedəndə sonra torbaq mənim uşağımın ya mənim nəyimizə qalırdı. Sağ olun, sualınıza görə çox sağ olun. Çox sağ olun. Sağ olun. Buyurun, Əzmənim. Bu həmçinin bu əsnamə mövzusuna aid bir sualdır, torpaq ayrılması ilə bağlı. Əsnamənin 11-ci bəndində vətəndaş qeyd olunur ki, fiziki və ya hüquqi şəxs bələdiyyə müraciət edəndə ərizəsində hansı müvafiq qeydləri göstərməlidir. Əgər xanım həmin qeydləri göstərməklə bələdiyyə müraciət edibsə, bələdiyyə ona bildirirsə ki, həqiqətən də həmin bələdiyyə ərazisində növbəlilik var, onunla bağlı, növbəliklə bağlı vətəndaşa qərar təqdim etməlidir. Əgər həmin vətəndaşın o növbəlilik barədə bələdiyyənin həmin qərarından şikayəti varsa, inzibati icraat qaydasında məhkəməyə şikayət edə bilər. Ancaq üzr istəyirəm, xanım qeyd elədi ki, mənə bildiriblər 18-ci adamı. 18-ci adam barədə bildiriblərsə buna, demək ki, mənim bu növbəlilik barədə bələdiyyənin qərarı, müvafiq qərarı var. Qaldı ki, torpaq sahəsinin puldan ayrılması ilə bağlı, konkret olaraq əsasnamənin 23-cü bəndində qeyd olunur ki, bələdiyyə torpaqları ayrılarkən onun torpaqla bağlı bir sot üçün qiyməti, son hər razının qiyməti nəzərə alınmaqla, həmçinin bazar qiyməti nəzərə alınmaqla bələdiyyə tərəfindən müəyyən olunur. Yəni, həmin ərazi, Kəpəz rayonu ərazisində həmin müvafiq ərazi üçün son hər razının qiyməti, məsələn, bir sot üçün 500 manatdırsa, bazar qiymətini bələdiyyə nəzərə almaqla o müəyyən həmin həddən yuxarı məsələn bir qiymət müəyyən eləyə bilər. Məsələn nə qədər? Tutaq ki 500 manatdırsa bu 1000 manat, 1500 manat. Məsələn fiziki şəxslər öz aralarında torpaq sahəsi alıq-satqı olunarkən məsələn bir sot torpaq üçün məsələn 1000 manat. 1000 manat nəzərə tutursa, son ərazinin qiyməti 500 manatdırsa, bələdiyyə vətəndaşın çəkəcəyi xərcləri və həmçinin bazar qiymətini nəzərə almaqla orta bir məbləğ müəyyən eləyə bilər. Çox yaxşı, təşəkkür edirik. Əziz tamaşaçılar, mövzumuzla bağlı sujetimiz var. Sujeti izləyək, sonra müzakirəmizi davam etdirəcək. Yevlağın Malbinəsi kəndi rayonda əkinçilik və heyvandarlığın geniş vüsət aldığı kəndlərdən biridir. Hazırda kəndin 2400 nəfər sakini var ki, onlardan da 800 nəfəri məcburi köçkündür. Kənd əhalisinin rahatlığını təmin etmək üçün yerli bələdiyyə tərəfindən infrastrukturun yenilənməsi istiqamətində bir sıra işlər görülür. Bələdiyyə sədri Maarif Vəliyevin bildirdiyinə görə, ilk növbədə Azərbaycan torpaqlarının müdafiəsi zamanı şəhid olan vətən oğullarının xatirəsinə ucaldılan abidə kompleksi yenilənib. Bundan başqa yeni plastik su boruları çəkilib, yollar abadlaşdırılıb. Demək, biz son illər ərzində, yəni ötən illər ərzində Malbinəsi kəndində şəhidlərin abidəsini ucaltmışıq. Demək, kənddən içməli su problemini həll etmək məqsədi ilə artizanlardan küçələrin çıxışlarına bulaqlar tikdirib plastik boru ilə su çəkdirmişik. Bundan başqa orta məktəbin içməli su xəttini yenidən bərpa etmişik. Yolla bağlı keçən müddət ərzində bizim demək, qeyri-hökumət təşkilatlarından əməkdaşlığımız olub. Bunun nəticəsində kənd daxilində ümumi uzunluğu 5 kilometrə yaxın yolları demək, çınqılla, qrabillə döşəyərək əhalinin istifadəsinə vermişik. İndi hal-hazırda bu işlərimiz davam eləyir. İndi bizim kəndə girən yolumuzun giriş hissəsini yenə qrabillə hamarlama fikrindəyik. Haradasa bir aya və ya 20 günə bu işlərdə yekunlaşdırma fikrimiz var. Bələdiyyə sədrinin bildirdiyinə görə, kəndin orta məktəbində istilik sisteminin olmaması şagird və müəllimlərə qış aylarında çətinlik yaradır. Mövcud problemin həlli istiqamətində də işlərə başlanılacaq. Bizim orta məktəbin istilik sistemi o vaxtdan, yəni 2 il müddətindən haradasa 2 il müddətindən sonra tamam dağılıb istifadəyə yararsız vəziyyətə düşmüşdür. İndi biz yenə xarici təşkilatlarla əməkdaşlıq etməklə həmin istilik sistemini bərpa etmək fikrindəyik. Bununla bağlı həmin təşkilatlarla əməkdaşlıq edib, demək olar ki, əsasən həmin işi bu il müddətində, bu ilin sonuna qədər başlama fikrimiz var.
Süjeti izledik, əziz tamaşaçılar. İndi isə verilişimizin müzakirəsini davam elətdiririk. Vətəndaşın bayaq telefon bağlantısı ilə vətəndaşın verdiyi suala uyğun olaraq yenidən biz bir izaha keçməyi məqsəd uyğun hesab edirik. Belə ki, torpaq sahəsinin ayrılmasına dair müraciətə baxılması qaydası məhz əsasnamədə və o cümlədən bələdiyyə torpaqlarının ayrılması haqqında Azərbaycan Respublikası qanunun müvafiq maddələrində təsbit olunmuşdur və bununla əlaqədar biz özümüzə borc bilirik ki, bu məsələyə bir daha aydınlıq gətirək ki, vətəndaşlar torpaq ayrılması ilə bağlı sənədləşməyə getdikdə qanunvericiliyin tələblərinə uyğun olaraq ərizəni, öz ərizələrini qanunvericiliyin tələbinə uyğun tərtib eləsinlər. Bunun üçün, Ayaz müəllim, birinci növbədə hansı şərtlər lazımdır? Yəni, vətəndaş müraciət etdikdə o öz ərizəsində nələri xüsusən vurğulayıb qeyd eləməlidir? Buyurun. Əsasnamənin 11-ci bəndində fiziki və hüquqi şəxslərin bələdiyyə torpağının ayrılması ilə bağlı bələdiyyə müraciət edərkən öz müraciətlərində konkret olaraq hansı qeydləri etməli olduqları qeyd olunmuşdur. Birinci növbədə vətəndaş və ya hüquqi şəxs bələdiyyə müraciət edərkən torpaq sahəsinin hansı məqsəddə ayrılma istədiyini, hansı hüquqda ayrılmasını istədiyini, belə ki, hüquq deyərkən icarə hüququ, mülkiyyət hüququ ola bilər. Qeyd eləməli. Qeyd eləməli. Həmçinin ailə tərkibini müvafiq təsdiq edən sənədi əlavə etməlidir. O, ailə tərkibi haqqında müvafiq qeydləri əlavə eləməlidir. Eyni zamanda ailə üzvləri əvvəllər həmçinin özünün torpaq sahəsini alıb almadığını qeyd etməlidir. Əvvəllər torpaq sahəsini alıb almadığını. Həmin ərazidə tikiləcək binanın və ya obyektin planı və ya eskizi olmalıdır. Eskiz, bəli. Eyni zamanda torpaq sahəsinin yeri, ünvanı, ölçüsü də göstərməlidir. Və yaxud vətəndaş bilmirsə ki, həmin yeri, ünvanı konkret olaraq bələdiyyədən hansı ərazidən torpaq ayrılma istədiyini bildirməlidir. Bildirməlidir ki, yəni məsul olmamalıdır ki, mən torpaq istəyirəm. Bələdiyyə vətəndaşa bunun ərizəsi ilə bağlı əlavə müraciət etməməlidir. Yəni bələdiyyə üçün hər şey aydın olmalıdır ki, bələdiyyə növbəti prosedurda hansı tədbirləri həyata keçirməlidir. Aydındır. Təşəkkür edirik. Hörmətli tamaşaçılar, indi isə Samux rayonundan telefon zəngi var. Şahin adlı vətəndaş zəng eləyir. Alo. Salam. Buyurun, sualınızı verin. Mən 2003-cü ildə saxilə bələdiyyə torpaq sahəsi verib, tək məndürləndik neçə nəfərdir. İndi mən onu sənəcəm də verirdim. O vaxtı aforum belətdirməmişdə, elə sənəcəmin pulunu plat edən ki, hökumətə banka. 54 kir var idi, nə çox belə. İndiki pul mən 180 mənə. Gedirəm torpaq şöbəsinin yanına, midirinin yanına. Deyir, sənin çəkin köhnəlisin, sən təzirindən sotu 38 manatdan 450 manatlar elə bələdiyyə təzir sərəmizdan verirsin. Sualınız var? O qol səhərin gedib katastro gətirib ölçdürəsən, dokumenti daxil edirəm. Deyirəm, sən prezidentin fərmanı var, yarımçıq olan sənətləri sənətləşdirmək. Deyir, o fərman hələ şeydə duyur. Qüvvədə, Rayonsun qüvvədə deyil. Aydındır. Təşəkkür edirik sualınıza görə. Sualınız var, Ayaz mən? Xeyrim. Buyurun, cavabı dinləyin. Bəzi bələdiyyələrdən təəssüf ki, belə hallar müşahidə olunur ki, vətəndaşların müraciəti əsasında müvafiq sənədləşmə aparmadan, yəni müvafiq rəyləri almadan, müvafiq eksiz plan hazırlanmadan vətəndaş üçün bələdiyyə birbaşa özü qərar qəbul edib. Yəni, bu hallar müşahidə olunubdur dəfələrlə. İndi mən müəyyən deyil mənə ki, eyni vəziyyətdir, yoxsa başqa bir cür vəziyyətdir. Əgər eyni vəziyyətdirsə, bələdiyyə rəy almadan müvafiq olaraq özü birbaşa qərar qəbul etmişdirsə, vətəndaş həmin ödədiyi pulun indiki dəyəri ilə geri qaytarılmasını və yaxud müvafiq sənədləşmə aparılmışdırsa, indi hal-hazırda həmin ərazidən istifadə edə bilmirsə, inzibati prosessual məcəlləyə əsasən inzibati icraat qaydasında məncə Samux ərazisi Gəncə İnzibati İqtisad Məhkəməsinə baxır. Gəncə İnzibati İqtisad Məhkəməsinə müraciət edə bilər. İnzibati İqtisad Məhkəmələrinin yaranmasından sonra xoş bir haldır ki, Azərbaycan ərazisində vətəndaşlar tərəfindən məhkəmələr olan müraciətlərin 87% təmin olunub.
iddiaların 87% təmin olub. Yəni vətəndaşlar haqlı qəbul olunaraq iddialar təmin olub. Yəni hesab edirəm ki, bu nəticə əldə edə bilər. Biz də sual verən vətəndaşa təklif eləyirik ki, məsələ ilə bağlı əgər ciddi problem mövcuddursa, bu zaman regional iqtisad məhkəməsinə müraciət eləyə bilər. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenidən verilişimizin müzakirəsini davam elətdirəcəyik. Qısa fasilədən sonra yenidən müzakirəmizi davam elətdiririk. Əziz tamaşaçılar, xatırladım ki, bugünkü müzakirəmiz bələdiyyə torpaqlarının ayrılmasına dair sənədlərin hazırlanması və razılaşdırılması qaydaları ilə bağlıdır. Biz sualımızın növbəti bu anında sualımızı Yevlax rayonunun Xanabad bələdiyyəsinin sədri Telman Məmmədova ünvanlayırıq. Telman müəllim, Xanabad bələdiyyəsinin hal-hazırda ehtiyat fond torpağı varmı və yaxud da icarə torpağı varmı? Bu haqda tamaşaçılarımıza məlumat verərdiniz. 26 hektar ehtiyat fond torpağı var. Bəli. Ondan 12-si icarədədir. Qalan torpaqlar, yaranmaz torpaqlar da fond torpağı olmağına baxın, yarayan torpaq deyil. İstifadəyə yararlı deyil. Xeyr, köllü-köslü yerlərdir. Bundan qalan yerlərdə də həyat yanı torpaq sahibi bizə fond torpağı ayrılmayıqdır. Yəni, müəyyən boşluqlarda olan yerlərdən, istifadəyə yaramayan torpaqlardan vətəndaşlara alqı-satqı eləyirik. Bir də cəmatın özünün pay torpağıdır, onu da... Məlik, özür istəyirəm. Ehtiyat fond torpağı nədən? Yəni, Xanabadda əhalinin sayı və torpağın torpaq sahəsinə, əhalinin sayı çoxdur ona görə düşmür, yoxsa? Torpaq sahəmiz azdır. Azdır. Torpaq sahəsi azdır. Adam başına 27 sot torpaq payı düşübdür. Daha ilə bundan əkib şey yerləyir. Yerli büdcənin, yerli büdcəyə, tutaq ki, sizdə yerli büdcənin formalaşdırılmasına, yerli büdcəyə o icarədən gələn gəlir, qani eləyir bələdiyyənin tutaq ki, problemlə, yerli problemlərinin əlini? Yerli problemlərinə yox, qani eləmir, az miqdarda. Bəs nətər eləyirsiniz, necə eləyirsiniz? Yəni, vergi ilə bir də ondan görənir, hələ bir imkanı yoxdur. Aydındır, aydındır. Əziz tamaşaçılar, telefon zəngimiz var. Alo? Alo. Bəli, özünüzü təqdim eləyin. Buyurun. Axşamlıq Feyyidinəm. Qarşıdan rayon Qurtulaq kəndindən Qurbanov Heydərə oldu. Aha, çox yaxşı. Sualınız nədir, Heydər mənə? Mən bələdiyyə müraciət eləmişəm həyatyanın torpaq üçün. Bəli. Yəni, məqsədim yetişməkdir. Mənim ərzəmə... Necə deyim, bələdiyyə rəy vermir. Bələdiyyə mən ərzəm əsasında maddi edir ki, hərrət qiymətlə ala bilərsən. Mən oranın vətəndaşıyam, orada doğulub böyümüşəm, 42 yaşım var. İndi mən hansı təşkilatə müraciət edə bilərəm bu maddə? Nə vaxt müraciət eləmişsiniz? 2 il bundan əvvəl bir dəfə müraciət eləmişəm, rəsmi sürətdə. Yazılı, bəli. Yəni, borç vasitəsində yox, şəxsin özünə təqdim eləmişəm ərzəmi. Çox naq yerə. Borç vasitəsində olmalıdır ki, o qeydiyyata düşsün. Buyurun. Oldu, başa düşdüm. Əgər o borç vasitəsində də mənim ərzəmə cavab gəlməsə, mən hansı təşkilata müraciət eləməliyəm? Çox sağ olun sualınıza görə. Sualınız var. Oldu. Sizin sualınız indi cavablandırılacaqdır. Buyurun. Əsasnamənin 10-cu bəndində qeyd olunur ki, fiziki və ya hüquqi şəxslər bələdiyyəyə müraciət etdikdə, bələdiyyə müvafiq rəyləri aldıqdan sonra, torpağın dəyəri ödənildikdən sonra 5 gün ərzində qərar qəbul edir. Torpağın həmin vətəndaşlara ayrılması barədə. Əgər həmin rəylərin alınmasında və ya torpaq sahəsinin haqqının ödənilməsində nəsə bir problem olarsa, bələdiyyə yəni, torpaq sahəsinin ayrılması mümkün olmaması barədə qərar verir, rədd qərarı da belə mənada. Əsaslandırılmış olmalıdır. Əsaslandırılmış qərar verir. Bələ, konkret olaraq həmin bənddə də qeyd olunur ki, həmin qərardan, yəni əsaslanmış rədd qərarından vətəndaş inzibati nəzarət həyata keçirən orqana, yəni Ədliyyə Nazirliyinə və ya məhkəməyə müraciət edə bilər, yəni inzibati iqtisad məhkəməsinə müraciət eləyə bilər. Amma vətəndaşın bir məsələni qeyd edir ki, deyir ki, mən kənd sakiniyəm, mənə bələdiyyə bildirir ki, hərəs qiyməti ilə sənin torpaq sahəsi ayrılmalıdır. Mən bayaq da qeyd elədim, indi də qeyd edirəm. Əsasnamənin 23-cü bəndində həmçinin bələdiyyə torpaqların ayrılması haqqında, azmısınız, qanun 10-cu maddəsində
qeyd olunur ki, torpaq sahələri bələdiyyə tərəfindən ayrılarkən o 0.01 hektar, yəni bir sot üçün torpaq sahəsinin qiyməti, son ərazinin qiyməti nəzərə alınmaqla bazar qiyməti ilə bələdiyyə tərəfindən müəyyən olunur. Yəni o torpağın qiymətini əraz qiymətini nəzərə almaqla bələdiyyə müəyyən edir. Yəni bələdiyyənin hüququdur. Yəni vətəndaş yəni bildirir, amma o bələdiyyə müstəsna. Amma əraz komissiyası sadəcə o proseduru həyata keçirir. Onda qiymət müəyyən olunması əraz komissiyası bələdiyyə əraz komissiyasına müraciət etməmişdən əvvəl torpaq sahəsinin əraza çıxarılması ilə bağlı müvafiq qiymətlə də bağlı bələdiyyə üçün qiyməti bələdiyyə qoyur. Müraciət qərar qəbul edib göndərir həmin komissiyaya. Komissiyaya göndərərkən torpağın əraza çıxarılmasını eyni zamanda torpağın ilkin qiymətini bələdiyyə müəyyən edir. Əraz keçirilərkən həmin ilkin qiymət nəzərə alınmaqla əraz keçirilir. Məsələn, əraz ilkin qiymət 100 manatdandır. Əraz yekununda vətəndaş qaliblə müqavilə bağlana bilər 500 manatdan. Yəni o bələdiyyə müəyyən elədiyi qiymətdən də əraz keçirilmir. Yəni o komissiya tələb təklifi nəzərə alıb həmin şeyi müəyyən edir. Aydındır, təşəkkür edirik. İndi Şəmkirdən yenə telefon zəngimiz var. Alo. Axşamınız xeyir. Axşamınız xeyir. Özünüzü təqdim edin. Rüstəm Orsanməddin. Rüstəm Orsanməddin Qəmbərov. Buyurun, sualınızı. Şəmkirdən. Bəli, bizim torpaq verilən bir gündən əmlak faizimiz var. Bəli. Aha. Hüseynov Salih bizim başımıza oynatır. Müqavili ilə olan bir adamı gətirib bizim yerimizə dolaşdırır ki, buradan bu kişiyə 90 sot yer verin, siz orada keçin. Deyirəm, ay, burada 3 nəfərin yeri var. Mən onu kimin yeri çıxardım sənə verim? Mən özüm icraçısıyam. Tahıl topu atmışam, yeri ərdirmişəm. İndi gəlib qoymuş, yox, ola bilməz. Üzr istəyirəm, bələdiyyə sədridir. Bələdiyyə sədridir, aha. Nədə keçir? Aydındır, aydındır. Torpaq ver, burdan 90 lirası, torpaq ver, qoy o əkin sənə, o biri tərbəki. Deyirəm, ay ki, mən gedib kompüterdən yoxlatmışam, yer mənimdir, qanunu. Dövlət axtınız var torpağa da. Dövlət axtından, torpaq verilən bir gündən dövlət axtından götürmüşüm biz yeri. Bir də gəlib, yox, düzgün dövlət. Aydındır, aydındır. Kompüterdən çıxartırmışam. Təşəkkür edirik sualınıza görə. Sağ olun. Sağ olun. Demək belə, vətəndaşın sualı aydındır. Yəni, burada əslində qaranlıq məqam yoxdur. Sadəcə olaraq, bələdiyyə ümumiyyətlə hər bir regionun, hər bir ərazinin bələdiyyəsi təkcə bələdiyyə torpağı deyil də, yəni bələdiyyə mülkiyyətinə deyil, o cümlədən o inzibati ərazi ilə bağlı bir sıra məsələlərin həllində bildiyimiz kimi əhalinin seçdiyi orqandır və bir demək olar ki, yerli hökumət sayılır. Ona görə ancaq bu bələdiyyə sədrlərinə səlahiyyət vermir ki, vətəndaşın hüququnu tapdalasın. Buyurun. Bir məsələ də mən qeyd edeyim. Şimdi vətəndaş bildirir, adətən çəkişmə prinsipində hər kəs öz mövqeyindir. Mən də vətəndaşa əleyhinə bir şey deməyəm. Amma belə hallar müşahidə olunur ki, vətəndaş da müraciət edir bizə, məsələn, müraciət edir ki, bələdiyyə mənim torpağımı satır. Araşdırma nəticəsində müəyyən olunur ki, aqrar islahat vaxtı vətəndaşın torpağı tanıdılarkən, pay torpağı ya da ki, sonradan bələdiyyə tərəfindən icarəyə verilən torpaq tanıdılarkən düzgün tanıdılmayıb. Məsələn, sürüşmə yaranıb, vətəndaşın torpağı əslində həmin ərazi deyil, digər başqa bir ərazidir. Bu, Dövlət Torpaq Xəritə Çəkmə Komissiyasının günahıdır da. Nə, aqrar islahatı həyata keçirən orqanlar artıq belə hallara yol verirlər. Vətəndaşların da şikayətlərinin müəyyən faizi bu cür xarakteri şikayətlərdəndir ki, vətəndaşlar bildirirlər ki, onlar torpağın bələdiyyə satır. Əslində, bələdiyyə həmin torpaq sahəsini satmır. Bələdiyyə öz mülkiyyətində olan torpaq sahəsini satır, amma vətəndaş düzgün olaraq həmin ərazidən istifadə etmir. Əslində, onun istifadəsində olan torpaq sahəsi başqa şəxs istifadə edir. Yəni, sürüşmə nəticəsində gəlir həmin şərait yəni. Ola bilsin ki, belə halda müəyyən ola bilər. Amma digər kimi, siz dediyiniz, qeyd elədiyiniz kimi, bələdiyyə sədrində
nəsə hərəkətindəsə qanunsuz ola bilər. Yəni o indi vətəndaş onu müəyyən eləyib müraciət. Vətəndaş belə olduqda, yəni bələdiyyələr əslində xalq tərəfindən seçilmiş orqanlardır. Onda bələdiyyələrlə bağlı bələdiyyə sədrinin tutaq ki, seçicidir. Bələdiyyə sədrinin qanunsuz hərəkətləri ilə bağlı yəqin ki, regional ədliyyə şöbələrinə müraciət. Təşkilatım mən hesab elədiyim qədər Şəmkir regional ədliyyə şöbəsinə baxır. Yəni Şəmkir regional ədliyyə şöbəsinə müraciət eləyə bilər vətəndaş. Təşəkkür edirik. Marif bəlim, sizdə bələdiyyə torpaqlarının verilməsi ilə bağlı hər hansı bir çətinliyi, problemi deyim, bununla bağlı rastlaşmısınızmı? Bələdiyyə torpaqlarını təyinat üzrə verdikdə, yəni icarəyə, bayaq qeyd etdiyim kimi mülkiyyətə və ya istifadəyə verdikdə, əvvəlcə biz vətəndaşın ərizəsini alırıq. Alırıq deyəndə vətəndaş bizə müraciət eləyir və o gələcəkdə istifadə edəcəyi torpağın təyinatını göstərmək şərti ilə hansı torpaq sahəsini almaq və ya istifadəyə və ya icarəyə götürmək haqqında müraciət edir. Sonra biz həmin müraciət əsasında torpağa baxış keçiririk və əgər o torpağın verilməsi məqsədə uyğundursa, bundan sonra prosedur qaydada torpağın verilməsi üçün müvafiq icra hakimiyyəti orqanlarına müraciət edirik. Yəni, ümumi rəylər alındıqdan sonra biz torpağın bələdiyyə məxsusluğu barədə dövlət reyestrindən çıxarış alıb, həmin çıxarış əsasında Hərraç Komissiyasına müraciət edirik. Yəni, bu sahədə müəyyən bir çətinlik mən hiss eləməmişəm. Təşəkkür edirik. Hörmətli damaşaçılar, Samux rayonundan verilişimizə zəng var. Arif adlı vətəndaş zəng eləyir. Alo. Salam, əleyküm. Salam, axşamınız xeyir. Arif bəy, buyurun, sualınızı verin birbaşa. Mən Samux rayonu təyirəyəm, qəsədəsiz mənə. Mənim sevladım var, az yaşlıdır. 7 yaşından 12 yaşına qədər sevladım var. Bəli, Allah saxlasın. Sağ olun, çox sağ olun. Mənim uşaqlarıma torpaq payı bələdiyyə yanına gedirəm, torpaq verir. Deyir ki, küçmür. Buna nə kimi baxa bilərsiniz? Mən öncə üzr istəyirəm. Allah sağ kömək olsun. Sən hələ balaca uşaq ayındasan. Adam var ki, evləndiribdir, artıq nəvəsi var, hələ torpaq tapa bilmir. Təşəkkür edirik sualınıza görə. İndi cavablandırırlar sualınız. Buyurun, Azman. Deyim ki, mülkiyyət hüququ, mülki məcəllədə konkret olaraq qeyd olunur ki, torpaq sahəsində mülkiyyət hüququ 18 yaşına yaranır. Yəni, indi vətəndaşın bildirdiyinə görə həmin övladları 18 yaşına çatmamış şəxslər olduğuna görə bələdiyyə düzgün olaraq qeyd edir ki, onlar yəni, həmin hüququ əldə eləyə bilməzlər. Amma lakin indi həmin şəxs özü torpaq sahəsi almamışdırsa əvvəllər ya da, və yaxud normasında yəni, qanunvericilik imkan verirsə, ona təkrar olaraq bələdiyyə müraciət edir, torpaq sahəsinin ayrılması, birbaşa ayrılması ilə bağlı özü bələdiyyə müraciət edə bilər. Birinci növbədə güman edirəm ki, hər bir vətəndaş özü, yəni qanunlarla yanaşı, özü ədalətli olmalıdır, daxilən ədalətli olmalıdır ki, yəni mən buna hüququm çatırmı? İnsan hüququ çatdığına əl uzatmalıdır. Hər hansı, yəni, üzr istəyirəm, belə bir misal var da, yəni boyundan artıq hoplanmağa cəhd eləmək lazım deyil. Əgər qanunvericiliyin vətəndaşlara imkan verdiyi səlahiyyətlər çərçivəsində ondan istifadə etmək lazımdır. Deyilmi, Telman müəllim, sizdə hal-hazırda bələdiyyə torpaqlarının verilməsi ilə bağlı, konkret olaraq məhkəmə şikayətləri və yaxud da zəbtlə bağlı hansı problemlər var? Buyurun. Bizim ərazidə yəni elə problem yoxdur. Şükür. Hamısı öz qaydasındadır. Şükür. Yəni heç bir şikayətimiz də yəni rayon tərəfindən yoxdur. Hı-hı. Olan tədbirləri də özüm həyata keçirirəm orada, yəni heç bir tədbir olmur. Çox yaxşı. Hamı razılıq, Allah hamının canını sağ eləsin. Təşəkkür edirik, təşəkkür edirik. Mən, əziz tamaşaçılar, verilişimizin bu yerində, bu məqamında bir daha çox ciddi bir məsələyə bugün bələdiyyələr, vətəndaş və hökumət orqanları, mərkəzi hakimiyyət orqanları ilə bağlı qanunvericiliyin təkmilləşdirilməsinə baxmayaraq müəyyən boşluqların olmasına toxunmaq istəyərdim. Və bugün hər bir rayonda kifayət qədər xeyli problemlər mövcuddur ki, bu problemlər hətta məhkəmələrdə baxsaq demək olar ki, mülki şikayətlərin böyük əksəriyyəti torpaqların ayrılması məsələsindən bağlıdır. Və bir də tamaşaçıların da diqqətinə çatdırım ki, əslində Azərbaycan dünyəvi bir ölkə olaraq beynəlxalq təşkilatlara üzv olmaqla, həmçinin yerli özündarə sahəsində də bir sıra beynəlxalq konvensiyalara imza atmışdı. Və bunlardan biri də yerli özündarə haqqında Avropa xartiyasıdır. Yerli özündarə haqqında Avropa xartiyasının müvafiq maddəsində göstərilir ki,
bələdiyyələrə verilən mülkiyyət onların müstəsna səlahiyyətlərinə şamil olunmalıdır. Bununla əlaqədar Avropa təcrübəsi də göstərir ki, bir sıra inkişaf etmiş ölkələrin demək olar ki, hamısında bələdiyyə öz mülkiyyətinə sərəncam vermək, qərar qəbul etmək məsələsində tam sərbəstdir. Əslində, bizdə də qanunvericiliklə bələdiyyələrə bu imkan yaradılmışdır və bununla yanaşı, lakin bələdiyyələrin öz mülkiyyətinə sərəncam verilməsi ilə bağlı qanunvericilikdə olan boşluqlar tədricən aradan götürülür və bu gələcəkdə bələdiyyələr inkişaf etdikcə, daha çox təcrübə əldə etdikcə həmin qanunvericilikdə də müvafiq olaraq bələdiyyələrin mülkiyyətində sərəncam vermək səlahiyyətləri genişləndirilir. Hal-hazırda Milli Məclisdə bildiyimiz kimi bələdiyyələrin torpaqlarına və mülkiyyətinə sərəncam verməklə bağlı artıq müzakirələr gedir, əlavə səlahiyyətlərin verilməsi ilə bağlı müzakirələr gedir. Son müzakirələrlə bağlı mən istəyərdim ilk öncə Ayaz müəllim bir qədər məlumat versin. Hal-hazırda səhv eləmirəmsə regional komitədə artıq bələdiyyələrə əlavə səlahiyyətlərin verilməsi, demək olar ki, onların əsas mülkiyyəti olan torpaq mülkiyyətinə sərəncam verməyin özündə hamısının məzhərrat vasitəsinə həyata keçirilməsinin artıq məqbul hesab olunmur. Yəni, bu bir növ bələdiyyənin səlahiyyətlərinin məhdudlaşdırılması demək odur. Yəni, bunu müəyyən dərəcədə o məsələlər təkmilləşir, düzdürmü? Buyurun. Bildirim ki, bələdiyyənin fəaliyyətinin inzibati nəzarət haqqında qanunda Ədliyyə Nazirliyinin, yəni bələdiyyələrin fəaliyyəti ilə bağlı təklif vermək hüququ vardır. Bu hüquqdan əlaqəli Ədliyyə Nazirliyi son hərəs məsələlərlə bağlı problemlərlə yaxından əlaqəli olduğu üçün yəni, dəfələrlə yəni, son 3 ildə bununla bağlı təkliflər verilmişdir, müvafiq təkliflər verilmişdir. Belə ki, həmin təkliflərdə... Üzr istəyirəm, telefon bağlantısı var. Samuxdan Zirəddin zəng eləyibdir. Alo? Axşamınız xeyir Zirəddin bəy. Buyurun, birbaşa sualınıza keçin. Vaxtımız məhduddur və qısa edin. Buyurun. Bizim o şəxsdən 13 ildəki məhdudu mənim adamın paylaşanı, beytirandır, müharibə beytirandı, onun içindən yol açıq başlatmaq, ancaq kəndi mərkəzi yolun tərkində ekstri, yer Allah verə getirin, sən vermətinizə verə bilindir bahsəyəm. Sağ olun, sağlığınıza görə, təşəkkür edirik. Bu... Çox sağ olun, sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, telefon bağlantısı Samux rayonundan Zirəddin idi. Şəmsdan müəllim, Avropa Şurasında Yerli və Regional Hakimiyyətlər Konqresində Azərbaycan nümayəndə heyətinin üzvü olubdur. Bizim fəal bələdiyyə üzvlərindəndir, kifayət qədər. Vətəndaşın yəni, şikayəti bir qədər də qaranlıq idi. Yəni, konkret olaraq atasının mülkiyyəti ilə bağlı sual verdi. Aydın oldu, sağ ol. Buyurun. Yəni, onunla bağlı vətəndaş indi konkret olaraq burdan vaxt məhdudluğuna görə qeyd edə bilmədi şahidlərinə bağlı olduğunu. Yəni, onunla bağlı mən hesab edirəm ki, yazılı olaraq və yaxud regional ədliyyə şöbəsinin, müvafiq regional ədliyyə şöbəsinin qaynaq xətt nömrəsini bilirsə, ya ora müraciət edərək, yəni öz şikayətinin nə ilə bağlı olduğunu əsaslandıraraq, yəni müvafiq cavab ya da ki, nəticə əldə edə bilər. Demək, regional ədliyyə şöbəsinə müraciət etməlidir bununla əlaqədar. Çox yaxşı. Davam eləyək sözünüzün ardını. Sualımız, yəni, təkliflər son dövrlərdə Milli Məclisdə idarə ilə bağlı təkliflərdir. Əlavə səlahiyyətlərin verilməsi. Ədliyyə Nazirliyi tərəfindən təkliflər verilmiş. Son olaraq Milli Məclisdə bununla bağlı məsələ gündəliyə çıxarılmışdı. Belə ki, əvvəllər hər hansı bir hüquqda icarə torpaq sahəsinin ayrılması yalnız hərəs vasitəsində həyata keçirilir. İndi bu təkliflərin müzakirəsi nəticəsində məlum olur ki, əgər müvafiq qanunvericilik aktı qəbul olunduqdan sonra bələdiyyə həmin ərazidə yaşayan
vətəndaşlara, fiziki və hüquqi şəxslərə, torpaq sahəsini birbaşa olaraq özü ayıra bilər. Eyni zamanda Ədliyyə Nazirinin təklifi ondan ibarət idi ki, belə bir problemlər müşahidə olunurdu ki, bələdiyyələr torpaq onlara müraciət edən dövlət orqanlarına torpaq sahəsini birbaşa özü ayıra bilmirdi. Məsələn, təcili olaraq kənd ərazisində tibb məntəqəsi, məsələn, yanğında mühafizə məntəqəsi, baytarlıq məntəqəsi tikilməlidir. Bu prosedur uzun müddət çəkirdi. Yəni eyni zamanda verilən təkliflərdən biri budur. Nəyə görə sadələşdirilsin? Müzakirə gələcəkdə müzakirə olunacaq məsələlərdən biri də bu olasıdır. Təşəkkür edirik. Bununla bağlı güman edirəm ki, xüsusilə tutaq ki, vətəndaşların mənafeyi naminə siz dediyiniz hallar mövcud olduqda, yəni bələdiyyənin tam o səlahiyyətinə aid olan məsələlərin paralel olmaması və birbaşa sərəncam verməsi üçün güman edirəm ki, qanunvericilikdə olan təkmilləşdirmələr buna imkan yaradacaqdır. Digər bir tərəfdən, məsələn, Avropa təcrübəsi, o cümlədən inkişaf etmiş ölkələrdə bələdiyyə təcrübəsi bir daha onu göstərir ki, yəqin ki, bizdə də artıq Azərbaycanda da tədricən o metoda keçiriləcəkdir. Müvafiq icra orqanları ilə, yəni qanunvericilikdə də olan o sözlər tədricən sıradan çıxmalıdır. Yəni, məsələn, Avropada, tutaq ki, elə hətta kiçik bir kənd bələdiyyəsinin özünün memarı var, mütəxəssisi var. Yəni, bələdiyyənin büdcəsi formalaşdıqca, buna imkan yarandıqca, bələdiyyə həmin mütəxəssisi özü təmin edə bilər. Nəinki, məsələn, ucqar bir kənddən, kənd bələdiyyəsinə, pay torpağı və yaxud da hər hansı bir məqsədlə, tutaq ki, mülkiyyətə, istifadəyə və yaxud da icarəyə götürmək üçün çox böyük bir məsafə qət edib vətəndaş gəlib rayon mərkəzində bu məsələlərə həll etməlidir. Hal-hazırda Azərbaycanın qanunvericiliyində tədrici təkmilləşdirmələr məhz o istiqamətə yönəlib ki, vətəndaşların bu ağır əlavə yüklərdən azad olunması, vətəndaşlar üçün daha yaxşı şərait yaradılması və idarə etmə sisteminin təkmilləşdirilməsi məhz bu istiqamətə yönəlibdir. Düzdürmü? Buyurun. Kəndlərə olsa yaxşı olar da, yaxın. Bələdiyyə insanında olsa yaxşı olar ki, özü... Məsələn, Telman müəllim, sizdə Xarabat bələdiyyəsində imkan varmı tutaq ki, məsələn, siz o məsələlərin həlli üçün Xanabatda, Xanabat bələdiyyəsi, hal-hazırda Xanabat bələdiyyəsinin büdcəsi imkan verir ki, siz memar saxlayasınız, tutaq ki, memar ştatı... Olsa onu həlləmək olar da, yəni rayona məsələn vətəndaş gəlib əziyyət çəkir, gəlib bütün 3-4 günlərin gəlib əziyyət çəkir, heç eləyə bilmir, qayət də gedir. Yəni, olanın yerində məsələn özümüz hərəkət eləyik, yəni... Aydındır. Bizim bizə ayrılan vaxt artıq sona çatır. Çox qısa şəkildə, Ayaz müəllim, sizdən başlayaq. Verişimizin bu sayında müzakirə etdiyimiz mövzu ilə və o cümlədən ümumilikdə deyiləsi nə sözünüz varsa, buyurun. Mən əlavə sözüm qalmadı. Sadəcə olaraq son qeyd elədiyinizlə bağlı bildirərəm ki, məsələn, hər bir ölkənin şəraiti fərqli olduğuna görə, məsələn, inzibati nəzarət həyata keçirən orqanların da orada fəaliyyətləri fərqlidir. Ya, Azərbaycanda hesab edəmirəm ki, hazırki vəziyyətdə bələdiyyələrin maliyyə vəsaiti onlara əlavə memarlıq xidmətçisi ki, torpaq mütəxəssisi saxlamağa imkan verir. Amma gələcəkdə bunlar maliyyə vəsaitləri inkişaf elədikcən, bunlar mümkün olacağını hesab edirəm. Təşəkkür edirik. Marif müəllim, buyurun. Rasim müəllim, bizi verilişinizə dəvət etdiyiniz üçün sizə və LTV əməkdaşlarına təşəkkürümüzü bildiririk və gələcəkdə də bu cür fikirlərin bir yerdə müəyyənləşdirilməsi, bir yerdə müzakirə olunması mənimlə biləm ümumi işin xeyrini olar. Sağ olun. Sağ olun. Təşəkkür edirik. Telman müəllim, sözünüz var? Mən hamınıza bilə minnətdarım. Bir evlak televiziyasını Allah var eləsin. Sağ olun. Çox sağ olun. Həmişə bundan iştirak edə bilək. Sağ olun. Biz də El Televiziyasının rəhbərliyi və kollektivi adından dəvətimizi qəbul edib verişimizə gəldiyiniz üçün sizin hər üçünüzə təşəkkür edirik. Sağ olun. O cümlədən çox sayılı tamaşaçılarımız adından da sizə minnətdarımızı bildiririk. Çox sağ olun, təşəkkür edirik. Belə əziz tamaşaçılar, bununla da verilişimiz sona çatır. Xatırladım ki, inkişaf yolunda verilişi vətəndaşların rəy və təkliflərini həmişə dinləməyə hazırdır. Bununla bağlı siz bizim elektron poçt ünvanımıza bələdiyyə@ltv.az elektron poçt ünvanına müraciət edə bilərsiniz. Bundan əlavə bizim telefon nömrəsinə də müraciət edib öz
şikayət, təklif və rəylərinizi bildirə bilərsiniz. Telefon nömrəsini diqqətinizə çatdırıram. 055-227-6606 nömrəsi vasitəsilə siz öz təkliflərinizi verə bilərsiniz. Sağ olun, sağlıqla qalın.